Mən yenidən hər birinizi salamlayıram və vaxt ayırıb bizim kanalı izlədiyinizə görə sizə üç təşəkkürümü bildirirəm. Bugün mənim sizə danışacağım mövzu yeniyetmələrdə cinsi yetişkənlik dövrü ilə əlaqədardır. Belə ki, nəzərinizə çatdırmaq istəyirəm ki, cinsi yetişkənlik dövrü qızlarda 10-12 yaşında, oğlanlarda isə 14-16 yaşlar arasında baş verir. Ümumiyyətlə, cinsi yetişkənlik dövrünün axır illər, axır dövrlərdə biraz irəli keçməsi, yəni ki, daha da aktivləşməsi, yəni yaş dövrünün biraz qısalması ilk növbədə hal-hazırda cəmiyyətdə və yaxud da ki, sosial sferdə baş verən hadisələrlə əlaqədardır. İlk növbədə bu qəbul edilən qida maddələri, eyni zamanda hamiləliyin necə keçirilməsi, hamiləlik dövründə hər hansı dərmanlardan istifadə edilməsi, genetik faktorlar, eyni zamanda istifadə edilən süni materiallar, məsəl üçün plastik qablardan həddən artıq çox istifadə edilməsi və qidanın tərkibində müxtəlif kimyəvi maddələrin, hormonların olması, bunlar da ilk növbədə gələcəkdə hər hansı bir problemin yaranmasında, ilk növbədə cinsi yetişkənlik dövründə uşaqlarda müəyyən problemlərin yaşanmasına səbəb ola bilər. Nəzərinizə çatdırım ki, ilk növbədə hamiləlik dövründə ananın keçirdiyi müəyyən bir xəstəliklər, eyni zamanda ananın qəbul etdiyi qida maddələri, eyni zamanda uşaq anadan olduqdan sonraki dövrdə həmin uşağın qəbul etdiyi qidalar və eyni zamanda onun tərbiyəsi də sonda cinsi yetişkənlik dövründə özünü göstərə bilər. Bayaq dediyim kimi, bu qızlarda 10-12 yaşında, oğlanlarda isə 14-16 yaşında baş verir. İlk növbədə bu, həmin dövrdə hormonların, əsasən də hipotalamusun və hipofizin ifraz elədiyi, sintez elədiyi hormonların nəticəsində uşaqlarda ilk növbədə müəyyən nahiyələrdə tüklərin əmələ gəlməsi, sonraki dövrdə səsin qalınlaşması, eyni zamanda boy artımı kimi faktorları biz göstərə bilərik ki, bunlar məhz cinsi yetişkənlik dövründə aktivləşir. Bundan başqa nəzərinizə çatdırmaq istəyirəm ki, məsələn, oğlan uşaqlarında çəkin artması ilk növbədə bu da cinsi sferə öz təsirini göstərə bilər və onlarda estrogen hormonlarının artması ilə nəticələnir. Qızlarda isə əksinə androgen hormonlarının artması onlara oğlan tipli, qızlarda oğlan tipli, oğlanlarda isə qız tipli müəyyən dəyişikliklərə səbəb ola bilər. Bu da ilk növbədə onunla əlaqədardır ki, testosteron hormonunun aktiv ifraz olması nəticəsində oğlanların yeniyetmə dövründə kəskin inkişaf etməsi hallarına da biz rast gələ bilirik. Sonda mən sizə onu demək istəyirəm ki, həm oğlanların, həm də qızların cinsi yetişkənlik dövründə normal inkişaf etmələrinə xüsusi diqqət etmək lazımdır. Əgər qızlarda bu 8 yaşından tez baş verirsə, oğlanlarda isə 9 yaşından, 10 yaşından tez baş verirsə, bu zaman artıq həyəcan təhlili almaq lazımdır və endokrinoloqa müraciət etmək lazımdır ki, cinsi yetişkənlik dövrü, yəni ərgənlik dövrü normal davam eləsin. Bəzi hallarda bu prosesin vaxtında düzgün nəzarəti götürülməməsi, yəni uşaqların cinsi yetişkənlik dövrünün bəzi hallarda düzgün nəzarət edilməməsi nəticəsində sonda çox arzu olmaz hallar gətirib çıxara bilər ki, bu da məsəl üçün oğlanların belə deyək də çəkisinə nəzarətin olmaması, onların bu sahədə müəyyən bir problemlər ortaya çıxdı, onun vaxtında araşdırılmaması onlarda müəyyən cinsi sferada müəyyən problemlər yarada bilər. Qızlarda da məsəl üçün vaxtında düzgün nəzarətin olmaması nəticəsində də onlarda da müəyyən cinsi sferada müəyyən bir problemlərin ortaya çıxmasına gətirib çıxara bilər. İlk növbədə bu bayaq dediyim kimi hormonlarla əlaqədardır. Mütləq hormonlar nəzarətə götürülməlidir və uşağın inkişafı, onun həyat tərzi, onun davranışı, onun özünü aparması nəzarətə götürülməlidir və fikir verməlidirlər ki, bu uşaqlar necə inkişaf edirlər. İlk dövrdə bunlar aşkar olunduqda, yəni müəyyən çatılmazlıqlarda, məsəl üçün qızların oğlan tipli, oğlanlar isə qız tipli inkişaf eləməsi nəzərə çarptıqda, artıq bu zaman narahat olmaq və həmin uşaqları endokrinoloqun konsultasiyasına aparmaq lazımdır. Əgər ehtiyac olsa, təbii ki, oğlanlara androloq, qızlarda isə ginekoloji müəyyən bir konsultasiya olunmaq tövsiyə olunur. Mən sonda sizə bizim kanala baxdığınıza görə öz təşəkkürümü bildirirəm və bizim kanala abunə olmağı sizdən xahiş edirəm. Sağ olun, salamat qalın.